İkincisi, pandemiyadan zərər çəkən sahələrin sahibkarlıq subyektlərinə verilmiş kommersiya kreditləri üzrə faizlərin subsidiyalaşdırılmasının davam etdirilməsi. Üçüncü istiqamət isə pandemiyadan öncə sahibkarlıq subyektlərinin kommersiya banklarında olan aktiv kreditləri üzrə faizlərin bir hissəsinin subsidiyalaşdırılmasıdır. Güzəştli kreditlər üzrə fond 2023-cü ildə ümumi dəyəri 459,9 milyon manat olan 3276 investisiya layihəsinə 193,8 milyon manat güzəştli kredit vermişdir və bu daxil olan layihələr əsasında təqdim olunmuş məlumatlara əsasən sahibkarlıq subyektləri tərəfindən 3154 yeni iş yerinin yaradılması planlaşdırılır və verilmiş kreditlərin orta məbləğinə biz baxsaq 59,2 min manat təşkil edir və kreditin müddəti kreditlərin 3,8 il olaraq təsbit olunur. İlin əvvəlində maliyyələşmə üçün ilkin proqnoz təqdim olunmuşdur. Bu 150 milyon manat təşkil edirdi, amma 2023-cü ildə fond ümumilikdə 193,8 milyon manat güzəştli kredit verməklə proqnoz icrasını 129,2% icra etmişdir. 2023-cü ildə 290 qadın sahibkar və 108 gənc sahibkara ümumilikdə 23,5 milyon manat güzəştli kredit verilmişdir. Fond bildiyiniz kimi həmçinin işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinə güzəştli kreditlər təqdim edir. Belə ki, 2023-cü ildə 4 sahibkarlıq subyektinə ümumilikdə 11,5 milyon manat güzəştli kredit vermişdir. 2023-cü ildən etibarən sahibkarlığın inkişafı fondu Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən sahibkarlıq subyektlərinə də güzəştli kreditlərin verilməsini elan etmişdir və başlamışdır. Bu istiqamətdə 2023-cü ildə fond tərəfindən Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən sahibkarlıq subyektlərinin layihələrinə ümumi 27 layihə üzrə 2,2 milyon manat güzəştli kredit təqdim etmişdir. Güzəştli kreditlərin sahibkarlıq subyektlərinin təsnifatı üzrə bölgəyə baxdıqda verilmiş ümumi 193,8 milyon manat kreditin 125,7 milyon manatı 3125 sahibkarlıq subyekti olmaqla mikro sahibkarlara verilmiş, 32,7 milyon manatı 99 kiçik sahibkarlıq subyektinə verilmiş, 18,2 milyon manatı 46 orta sahibkarlıq subyektinə vermiş və 17,3 milyon manatı isə 6 iri sahibkarlıq subyektinə vermişdir. Kreditlərin layihə sayı üzrə 99,8% mikro kiçik orta sahibkarlıq subyektlərinə verilmiş, dəyər ifadəsində isə 91,1% mikro kiçik orta sahibkarlıq subyektlərinə verilmişdir. Bu da fondun fəaliyyətində kiçik orta sahibkarlığın inkişaf etdirilməsinin prioritet olduğunu bir daha özünü göstərir. Güzəştli kreditlərin regionlar üzrə bölgüsünə biz nəzər yetirsək, burada regionların, yəni Bakı Abşeron İqtisadi rayonu istisna, digər regionların daha çox maliyyələşdirdiyini görə bilərik. Belə ki, 2023-cü ildə verilmiş kreditlərin 72% digər iqtisadi rayonların payına düşür, cəmi 28% Bakı və Abşeron iqtisadi rayonların payına düşür. Biz qrafikə baxsaq, son 4 ilin trendində regionların daha çox maliyyələşdirildiyini və verilmiş güzəştli kreditlərdə regionların payının daha artıq olduğunu və bu inkişaf tendensiyasını biz şahidə ola bilərik. Bu da bir daha qeyd etmək istərdim. Fondun sahibkarlığın inkişafında regionların
regionlarda fəaliyyət göstərən sahibkarlara daha çox maliyyə dəstəyinin göstərilməsi və regionların inkişafı istiqamətində dəstək tədbirinin tərkib hissəsi kimi qeyd edə bilərik. 23-cü ildə fondun sahibkarlara göstərdiyi ikinci dəstək istiqaməti pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinə 2020-2021-ci illərdə verilmiş kreditlər üzrə subsidiyaların ödənişinin davam etdirilməsidir. Məlumunuz olduğu kimi bu proqram çərçivəsində ümumilikdə 2630 sahibkarlıq subyektinin kommersiya banklarından götürdükləri 499,8 milyon manata qarşı 291,8 milyon manat dövlət zəmanəti təmin edilmişdir və eyni zamanda sahibkarlıq subyektlərinin həmin kreditləri üzrə faizlərin bir hissəsini, yəni 50%-nin dövlət tərəfindən subsidiyalaşdırılması həyata keçirilirdi və bu proqram çərçivəsində 2023-cü ildə subsidiyaların ödənişi davam etdirilmiş və 2023-cü ilin sonuna ümumilikdə sahibkarlıq subyektlərinə 52 milyon manat subsidiya ödənişi həyata keçirilmişdir. Üçüncü istiqamət isə pandemiyadan öncəki dövrdə pandemiyadan zərər çəkən sahələrin subyektlərinin kommersiya banklarında artıq mövcud olan biznes kreditləri üzrə pandemiya dövründə faizlərin subsidiyalaşdırılması istiqamətidir və bu mexanizm üzrə ilkin olaraq 1 milyard manat portfelin proqnozlaşdırılmışdır və 2023-cü ilin sonuna 893,4 milyon manat kommersiya kreditinə 73,3 milyon manat faiz subsidiyasının ödənilməsi təsdiqlənmişdir və bu təsdiqlənmiş məbləğin 71,5 milyon manat hissəsi artıq sahibkarlıq subyektlərinə ödənmişdir. Və burada ümumi mexanizmdən yararlanan sahibkarlıq subyektlərinin sayı 5071 olmuşdur. Eyni zamanda qeyd etmək istərdik ki, sahibkarlığın inkişafı fondu işğaldan azad olmuş ərazilərdə fəaliyyət göstərən biznes subyektlərinə yeni mexanizm təqdim edəcəkdir. Bu mexanizm 2023-cü ildə mexanizm üzrə qaydalar təsdiqlənmiş və eyni zamanda fondun üzərinə bu mexanizmin icrasını elektron platforma üzərindən həyata keçirilməsi tapşırılmışdır. Ötən dövr ərzində fond operativ olaraq bu platformanın işlənməsi və hazırlanmasını həyata keçirmiş, hal-hazırda işlək vəziyyətə gətirilmişdir və hazırki dövrdə, dönəmdə biz kommersiya bankları ilə müqavilələrin imzalanması, sənədləşmə prosesini yekunlaşdırmaq üzrəyik və 2024-cü ilin fevral ayından etibarən işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinə yeni mexanizmin təqdim edilməsi və icrasına başlanılacaqdır. Mexanizm haqqında qısa məlumat vermək istərdim. Burada bu proqram çərçivəsində ümumilikdə 500 milyon manat kommersiya kredit portfelinə 450 milyon manata dək dövlət zəmanətinin təqdim edilməsi nəzərdə tutulmuşdur və proqram çərçivəsində ümumilikdə 150 milyon manata dək subsidiyanın ödənilməsi nəzərdə tutulub və subsidiya bu kreditlərin ilk 3 ili ərzində ödəniləcəkdir. Hər bir layihə, hər bir subyekt üzrə, hər bir müraciət üzrə kreditin maksimum məbləği 5 milyon manata dək təsbit olunmuş və həmin kreditin 90%-ə dək hissəsi dövlət zəmanəti ilə təmin ediləcəkdir və kreditin maksimum müddəti 7 il olaraq təsbit edilmişdir. Faiz dərəcəsinin maksimum həddi 15% nəzərdə tutulmuşdur və 15%-in 3-də 2, yəni 10% bəndi 3 il ərzində fond tərəfindən sahibkarların adından subsidiyalaşdırılacaqdır.
Qeyd etdiyim kimi mexanizm növbəti aydan, yəni 2024-cü ilin fevral ayından etibarən işə düşməsi proqnozlaşdırılır. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. 2024-cü illə bağlı artıq bir istiqamət üzrə fəaliyyəti əsas işğaldan azad olunmuş ərazilərdə yeni mexanizmin tətbiqi ilə bağlı məlumat verdik. Digər bildiyimiz fondun klassik dəstək mexanizmi güzəştli kreditdir. Güzəştli kreditin verilməsi davam etdiriləcək və 24-cü ildə prioritet sahələrə biz baxdıqda ümumilikdə biz deyə bilərik prioritetlər təsdiqlənib və bu prioritetlər sənayenin istehsalı, emalı, kənd təsərrüfatının istehsalı, akvakultura, ambar komplekslərin yaradılması, logistik xidmətlər, rəqəmsal inkişaf və innovasiya yönümlü layihələr, xidmət sektoru və yaşıl layihələrin dəstəklənməsi fondun prioritetlərini biz sırasına salmışıq. 24-cü ildə dediyim kimi biz daha çox innovasiya yönümlü layihələrin dəstəklənməsi, yaşıl layihələrin dəstəklənməsini təşviq edəcəyik. Amma buna paralel olaraq sənayenin inkişafı və digər sektorlar qeyd etdiyim kimi prioritetlərə daxil edilmişdir. Bizim hədəf daha çox sahibkarlıq subyektinə dəstək göstərməkdir. Siz statistikadan da gördüyünüz kimi bu illər ərzində 2020, 21, 22, 23-cü illər ərzində dəstək göstərdiyimiz sahibkarlıq subyektlərinin sayında ciddi artım tendensiyası müşahidə olunur. Eyni zamanda məbləğ olaraq biz daha çox güzəştli kredit veririk və 24-cü ildə hədəfimiz 23-cü ilin statistikasından daha yaxşı, daha çox sahibkara dəstək göstərmək, daha çox məbləğdə güzəştli kredit vermək planlaşdırılır və eyni zamanda qeyd etdiyim dəstək mexanizm istiqamətlərindən COVID dönəmində sahibkarlıq subyektlərinə verilmiş dövlət zəmanətli kreditlər üzrə faizlərin subsidiyalaşdırılması davam etdiriləcək. Eyni zamanda mövcud kreditlər üzrə faizlərin subsidiyalaşdırılması, üçüncü istiqamət subsidiyalaşdırılması davam etdiriləcək. Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi